Fransa'nın Marseille şehrinde yaşayan 19 yaşlı bir genç, Prezident Emmanuel Macron'un koronavirüs məlumatları olan Payvent kartından istifadə edirmiş. Unikalor xəbər verir ki, adı açıqlanmayan şəxs Marseille xəstəxanasına girmək istəyərkən mühafizəçilər tərəfindən yaxalanıb. Gənc oğlanın başqasının sağlamlıq kartından istifadə etdiyi anlaşıldıqdan sonra polisə məlumat verilib. Daha sonra həmin şəxsin istifadə etdiyi sağlamlıq kartının Macron'a aid olduğu müəyyən edilib. Bir neçə saat saxlanılan şəxsin başqa bir şəxsə aid sağlamlıq kartı təqdim etmə cinayətinə görə 750 avro cərimə məhkum edilib.